Balın insan orqanizminə güclü təsiri ta qədimdən bizə bəllidir. Ballar arasında ən qiymətli cökə balıdır. Arılar bu neməti cökə ağaclarının çiçəklərindən toplayır. Cökə balının faydası çoxunuza tanışdır. Çalışqan arılar cökə nektarının faydalarını dəfələrlə artırır. Buna görə cökə balı unikal müalicəvi xüsusiyyətlərə malikdir və digər növlərdən üstündür. Tərkibində bir çox bioloji aktiv maddələr, mineral duzlar, vacib amin turşular, vitaminlər var. Antibakterial xüsusiyyətlərə malikdir, immunitet sistemini gücləndirir, soyuqdəmə və qripin müalicəsinə kömək edir. Həmçinin həkimlər cökə balını böyrək və öd daşı xəstəliklərinin müalicəsində təyin edirlər. Cökə balının kəskin olmayan mədə xorası və qastritin müalicəsində də çox faydalı olduğu bildirilir. Dəri probleminin müalicəsində çox effektlidir. İrinli yaralar, yanıqlar, ekzema üçün çox faydalı təsiri göstərir. Uşaqlarda qızılça və qulaq dibi infeksiyonlu xəstəliklərin müalicəsi üçün tanınmış bir təbii vasitədir. Səhər enerjili, güclü, axşamlar isə bərk möhkəm yuxu yatmaq üçün bir qaşıq cökə balı yeyilməsi məsləhət görülür. Digər ballardan bir fərqi də odur ki, artıq piyləri əridir. Cökə balı yüksək kalorili olmasına baxmayaraq, 22 möcüzəvi amin turşuları sayəsində lazımsız kalorilər bədəndən əridilməsinə kömək edir, adamı tox tutaraq iştahı azaldır. Buna görə də diyetlərinizə bal əlavə edə bilərsiniz. Xarlanmamış cökə balı frenizolla zəngindir. Bu da dəridə olan yanıqlar, yaraların, kəsiklərin sağalmasını tezləşdirir. Həmçinin maskalarda, qırışların açılmasında, dərinin təzələnib qidalandırılmasında əvəzsiz rolu var. Bəs təmiz cökə balını hardan əldə edək deyirsinizsə, diqqət edin. Bu məsələdə ən güvənli ünvanlardan biri Balakən rayonunda yerləşən Əmirxanoğlu arıçılıq şirkətidir. Keçən videoların birində bu şirkətdən bəhs etmişdim. Bildirmişdim ki, ölkəmizdə çox az yerlərdən tapa biləcəyiniz xəşəmbül balını da bu şirkətdən asanlıqla əldə edib, könül rahatlığı ilə istifadə edə bilərsiniz. Xəşəmbül balı adından da göründüyü kimi çox az rast gəlinən xəşəmbül bitkisinin balıdır. Bu bitki Gürcüstanla sərhəddə yerləşən Alazan vadisində əmələ gəlir. Şirkət mövsüm zamanı arı ailələrini vadiyə aparır, arılar bu bitkinin nektarını toplayır. Xəşənbül balının inanılmaz faydaları ilə sonda qoyduğum linkə tıklayaraq tanış ola bilərsiniz. Qeyri-adi faydaları ilə seçilən cökə balının da ən etibarlı ünvanı Əmirxanoğlu arçılıqdır. Şirkət cökə balını Balakən, xüsusilə də Zaqatala Dövlət Təbiət Qoruğu ətrafındakı ərazilərdən tədarük edir. Bildiyiniz kimi, Azərbaycanda cökə ağacları ən çox Balakən və Zaqatala ərazilərində bitir. Arı ailələri cökə mövsümündə qoruq ərazisinə gətirilir. Həmçinin Katex şəlaləsi ətrafında yerləşdirilir. Buna görə də əldə edilən bal keyfiyyət baxımından çox seçilir. Mən özüm də cökə balını davamlı olaraq bu ünvandan əldə etdiyim üçün keyfiyyətinə tam əminəm. Azərbaycanın bütün bölgələrinə çatdırılma pulsuzdur. Təqdim etdiyim nömrədən əlaqə saxlayıb, bal və arı məhsulları haqqında geniş məlumat əldə edə və sifarişlərinizi verə bilərsiniz. Dostlar, sonda videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.